Aleykum assalam və rahmetullah və bərəkatuhu. Qardaş sonra deyir ki, Nisa surəsinin 148-ci ayəsində Allah subhanahu taala bildirir ki, Allah subhanahu taala pis sözü sevmir, yalnız zülm olandan kəslərdən başqa. Qardaş sual verir ki, bu ayəyə nisbət olaraq, yəni bu ayəni dəlil götürərək bir insan ona zülm edən insana qarşı lənət eləyib, ona bəddualar, onu söymək və s. bunları edə bilərmi, yoxsa edə bilməz? Ümumiyyətlə, bu ayənin təfsiri İbn Kəsir Rəhməhullah bu ayənin təfsirində həm İbn Abbasdan, həmçində Ayşə radiyalarından və digər sahabələrin rivayətlər gətirir. İbn Abbas radiyalar rivayətində qeyd olunur ki, İbn Abbas radiyallahu ayənin təfsirində deyir ki, bir insan deməli, ona qarşı olan haqsızlığa, zülmə görə həmən insan üçün bəddua eləyə bilər. Bəddua eləyə bilər. Amma Ayşə radiyallahu anh hədisində isə deyilir ki, Ayşə radiyallahu anhənin bir şeyi oğurlanmışdı və Ayşə radiyallahu anh ona qarşı bəddua eləyir və Peyğəmbər s.ə.v buna izin vermir. Və bəzi alimlər deyir ki, yəni başqa rivayətlərdə gəlib ki, Allah Rasulu s.ə.v deyir ki, onun üçün bəddua eləmə, əksinə denən ki, ey Allahumma, məni onun üzərində qüvvət elə, mənim haqqımı ondan çıxart. Yəni bəddua eləmə əvəzinə bu duanı elə. Və burada bir neçə də rivayət gətirib İbn Kəsir Rəhməhullah, amma alimlər deyir ki, yəni bu sahabilərin ayə olan təfsirlər onu göstərir ki, insan əgər ona zülm olunubsa, ona zülm olunubsa, onun üçün bəddua eləyə bilər, amma həddini aşmamaq şərti ilə. Həddini aşmamaq şərti ilə. Yəni burada lənət oxumaq, burada söyüşmək olmaz. Yəni bəli, bəddua eləyə bilərsən ki, Allahumma, o mən məzlubam, o mənim haqqımı tapdalayıb, mənə qüvvət ver ki, mənim haqqımı ondan çıxardım. Yəni, bu cür. Amma lənət qapısını açmaq, yəni görürsən ki, dualarda həddini aşmaq təbii ki, bu artıq şəriətə müxalifdir. Yəni, bugünkündə də görürsən ki, bir çox insanlar lənət qapılarının açdıqlarından dolayı artıq o qapını da bağlaya bilmirlər. Çünki İbn Qeym Rahimallah qeyd edir ki, əgər insana qarşı, yəni bu ayənin təfsirində İbn Qeym Rəhməhullah zikr edir ki, əgər insana qarşı bir haqsızlıq olarsa, insan həddini aşmadan Allah subhanahu taala istəyərsə və Allah subhanahu taala arxalanarsa, Allah subhanahu taala özünə vəkil götürüb, ona himayədar götürüb arxalanarsa, kifayətlənərsə, Allah subhanahu taala deyir ona yetər. Yəni həvalə etdi Allaha, yetdi Allah ona. Amma deyir insan Allah subhanahu taalanın belə deyim, himayədarlığına imtina eləyərsə, özü özünü müdafiəsindən qalxarsa, özü özünü haqqa çıxma, haqqa nail olmasına, özü özünə arxayın olub Allahın himayəsindən üz döndərərsə, bu vaxt edir Allah subhanahu artıq onun başını buraxar və qul nə istəyir eləyər. Bu da təbii ki, belə halda da insan daha çox azğınlaşır. Misal üçün, əgər bir insanı düzü bir məsələdə zülm eləmişsə və bu da deyir ki, o, mən artıq məzlumam, mən istədimi eləyə bilərəm, başlayır bütün onun eyib, nöqsan, xata, böhtan, yalan, keçmiş, gələcək və yaxud və s. hamısını açıb tökür və elə zənn edir ki, bəli, Allah təala Quranda buyurur ki, yalnız zülm eləyə olunlardan başqa, mən də deyir, zülm olmuşam. Amma daha təfsir açıb oxumur ki, alimlərin, sələflərin, sahiblərin rəyinə baxmır ki, bu ayənin təfsirində onlar qeyd ediblər ki, təbii ki, həddini aşmamaq şərti ilə, çünki sənə cüzi bir məsələdə zülm olmuşsan, sən səbr etməyib özün, öz haqqının uğrunda mübarizəyə atılmışsansa və sanki elə bir özün özü və himayətarlıq eləyirsənsə, təbii ki, həddini aşmış olursan, necə ki, günümüzdə gördüyümüz məsələlər kimi. Bir qardaş hansı bir məsələ ittiham olunur və qardaş o ittihama rəddiyə vermək əvəzinə, o ittihamı belə deyim də, bəyan eləmək əvəzinə başlayır ona qarşı etiraz edənlərin keçmişini, gələcəyini, nə bilim, anadan doğulmasından, süd əmməsindən, böyüməyindən, baxçasından, orta məktəbindən, nə bilim, institutlərindən, yəni bütün keçmiş gələcək, bütün günahların açır, eyblərin, nöqsanların, yalandan, doğrudan, böyükdən açır, tökür və elə desən, ilişki, mən artıq zülm olmuşam, bu mənə icazəlidir. Və belə də təbliğat aparır. Təbii ki, bu da yanlışdır və xatadır.